bir dənə də gecə var, buna xüsusi qulaq olsun. Gələn dördüncü gündür. Gələn dördüncü gün. O gecənin adı Leylətür Rəxaibdir. O adı o gecəyə mələklər verib. Dördüncü gün. Dördüncü gün üzümüzə gələcək. Dua eləyin ki, Allah can verə, qulaq olsun. Əgər sağ qala bilsin, dördüncü gün qalx ayağa, orucu tut. Orucu tut, o günün orucunu xüsusi tut. O gecəni yatma. Çünki gecənin elə ki, üçdə biri keçdi, dördüncü gün. Gecənin üçdə biri keçdi, Allah nə qədər mələk yaradı. Göydə, yerdə nə qədər mələk var. Tozun dənə, toz dənələrin sayından çoxdur mələk. Aləmdə nə ki görürsən, bir dənə yarpaq görürsən, Allah o yarpaq üçün də bir dənə mələk yaradı. Batinidir. Yerdə bir dənə çıngıldaş görürsən, onun üçün də bir dənə mələk yaradı. Göydən damla yağışlar enirə, o damlaları gətirən mələklər var. Nə qədər mələk var bilsən? Yaranır ha, elə bilmə diyandı. Mömin dəstəmazı alanda dəstəmazın suyu ki tökülür yerə, sənin xəbərin yoxdur. Həqiqi mömin olsa, o sudan Allah mələk yaradır. Nə qədər mələk var, mən bilmirəm, sayı deyilməyib. Hamısı yığışır Kəbənin ətrafına, Kəbə evinin ətrafına. Hamısı yığışandan sonra Allah deyir, nə istəyirsiniz mənim mələklərim? Deyirlər, bir dənə xahişimiz var. Deyir, nə deyin? Deyir, bu Rəcəb ayında oruç tutanları bağışla. Hamısı deyir. Allah hamısına deyir, qəbul elədim. Da narahat olma. Mən qəbul elədim. O gecəni oyaq qaldın, o günün orucunu tutdun, o qədər mələk səni üçün dua eləyir, səndə qarşılıqlı elə. O gecə başla salavatlar deməyə mələklərə. Salavat göndər mələklərə. Namaz qıl, dualar elə. Əhl-i beytə hədiyə namazları qıl, Peyğəmbərə hədiyə namazı qıl. Və o gecə, dördüncü gün, gecə bir dənə də namaz var. O namazı sizə deyirəm, o namazı da inşallah qılarsınız. 12 rikət namazdır, o da inşallah qeyd oldu. Mən necə qılınacaq baxarsınız, çox çətin deyil. O 12 rikəti namazı kirikət, kirikət, kirikət qılırsan, hər namazı salamları deyirsən. Namazı bitirib qutarandan sonra deyirsən, Allahümme salli ala Muhammedin nəbiyyil ummiyyi və ala alih. 70 dəfə bu zikri deyirsən, yazılıb. Ondan sonra qoyursan başı bu səcdəyə, bir dənə dua edirsən. Subbuhun, quddusun, Rabbul mələikəti və ruh. Allah Pakistan, Münəzzəhsən, mələklərin, ruhun, Rəbbisənsən, 70 dəfə ürəyinləndir, canınləndir, tələsmə. Bilirsən kimin zikridir? Həzrət İbrahimin zikridir. Deyim də bunda sənə də gəlib yerim. Həzrət İbrahimin adı axı Xəlilullah idi, Allahın dostu. Mələklər dedi, Ya Rəbbəl aləmin, bu qədər ki mülk vermişsən, bəzi mələklər dedi. İstəyirlər İbrahimi imtihana çəksinlər. Bu qədər ki, mülk verilib, bəlkə o mülkə görə dostu. Allah dedi, İbrahimi imtihan edəcəm, baxın. Deyir, İbrahimin qoyun sürüsü var idi, nə qədər qoyun sürüsü var idi. İbrahim qoyun sürüsünü otarır, bir də onu işitdi ki, bir dənə səs gəldi. Subbuhun, quddusun, Rabbul mələikəti və ruh. Deyir, boylandı, baxdı, gördü, bir nəfərdir. Deyir, səndən bir dənə xahişim var. Dedi, nədir? Dedi, sən mənim dostumun adını çəkdin. Allahın adını çəkdin. Mən Xəlilullaham, İbrahiməm. Səndən xahişim budur. O adı bir də çək, o adın müqabilində sürünün üçdə birini verirəm sənə. Bir dəfə Allahdır. Bir dənə Allahdır, sürünün üçdə birini verirəm sənə. Dedi, yaxşı. Bu yenə dedi. Deyib qutarandan sonra bu əl çəkmir. Olmayıb ki, səndə adam hərdən, və indi mən eşidirəm qardaşlardan, biz ki, belə şeyləri yaşamırıq. Adam hərdən Allah deyəndə görsən, qəlbi titrir, vücud titrir, adam istəyir ayrılmasın. Məsələn, duada, məclislərdə hərdən olar belə hal.
İbrahim o qədər xoşu gəldi, dedi, bir dənə də xahişim var, dedi, nədir? Dedi, bu sürünün yarısını da verirəm sənə, bir dənə də o kəlməni dinə. Dedi, yaxşı, yenə deyərəm, yenə dedi. Ondan sonra İbrahim qayıtdı, səndən bir dənə də xahişimdir, sürünün hamısını verirəm sənə, bir dənə də o kəlməni dey. Dedi, yenə deyərəm, dedi, qutardı, İbrahim doymur, amma sürü də yoxdur. Baxdı buna, dedi, razıyam, bir ömür sənin nökərin olum, amma bir dəfə duadı dinə. Bir ömür nökərin olum. Dedi, yaxşı, qayıtdı, subuhun, quddusun, Rabbul mələikət və ruh. İbrahim dedi, bir ömür sənin xidmətçünəm, bu sürü də sənindir. Dedi, diyan, dedi, nədir ki? Dedi, mən Həzrəti Cəbrailəm. Allah məni göndərib sənin yanına. Allah səni imtihan edirdi. Biz sənə xidmətçiyik. Mələklər sənə xidmətçidir. Sən niyə xidmətçi olsan bizə? Bir dənə Allah kəlməsinə dünyasının bütün mülkün verir, bütün malın verir, dövlətin verir. İbrahim nəinki mülkün, malın, dövlətin, nəyi var idi Allaha verdi, nəyi var idi? Neçə ildən sonra bir dənə övladın olsa əsərsin də üstündə, xəstələnməsin. Neçə ildən sonra bir dənə İsmail olub, Allah deyir, İsmailə apar qurban kes. Oldu ya Rabb belə aləmin, aparıram qurban kesməyə. Bilirsən nə deyirəm, düşünürsən bunları, xahiş edirəm, biraz fikirləşək bu haqda. Adam öz oğlunu aparır öz əli ilə ki, Allah deyib kes bunun başını, kesirəm. Allah sən istəmirsən, kesirəm. Sənə görə hər şeydən keçirəm mən. Keçirəm mən. Verdi. Allah deyir, yoldaşınla uşağı apar bir dənə quru bir dənə yerə qoy, su da yoxdur ya orada, su da yoxdur. İlahi, sən istəyirsən, mən aparıram, uşağı da qoyuram, xanımı da qoyuram, quruluq bir yerə, səhraya, sən tək razı ol. Allah deyir, İbrahim, bunu ilə də bitmədi, istəyirəm səni bir dənə də imtihana çəkim. Aparırlar, atırlar odun içinə. Odun içində oturub baxır, münacat edir. Mələk də gəlir qapısına ki, qutaraq səni bu oddan. Mələyə deyir, yox, Allah görür də mən, narahat olma. Özü bilir, nə inəcəkdir. Allah baxır da halıma da, bu odu gülüstan eləyəcəkdi Allah da, narahat olma da. Allah görmür ki halımı, Allah görür hər şeyimdən keçmişəm də mən. Mən Allahdan bir şey istəyirəm, məndən razı olsun. Razıdır məndən, bəsdir, od da məni üçün gülüstandır, sərindir, sözün xəbərimiz yoxdur. Hər şeydən keçdi, oldu Xəlilullah. Allahın dostu olmaq, hələ belə bu ləqəbi qazanmaq olmaz ki, Xəlilullah olmaq üçün gələk canından, mülkündən, varından, malından, dövlətindən, nəyin var keçəsən Allahın yolundakı, olasan Xəlilullah. Həmən İbrahimin zikrin sən deyirsən 70 dəfə. 70 dəfə o zikri deyəndən sonra qaldırırsan başını, deyirsən Rəbbi, ay mənim Rəbbim, iğfir, bağışla da məni. Daha gör İbrahimin də zikrini dedim. Vərhəm, rəhm elə də mənə. Və təcavəz əmma tə'ləm. Bilirsən mən nələr eləmişəm, nə günahlar eləmişəm. Keç də hamısından, ya Rəbbəl aləmin. Əntə, innəkə, əntəl əliyyül əzəm. Sən uca Allahsan, sən əzəmətli Allahsan. Sən məni bağışlayarsan, mən bunu bilirəm. O namazı da qıl, qutar. Namazı qılıb qutarandan sonra deyir, bəndə əlin qaldırım, nə sizə Allah verir. Və dedim sizə, adı Leylətur Rəqaibdir. Dördüncü gündür. Gəlir dördüncü gün üzünüzə. O gecənin bir qismi heç olmasa yatma. Üçdə bir hissəsindən sonra mələklər yığışır, deyirəm sizə. Üçdə bir hissəsindən sonra mələklər yığışır. O anlar dua elə, o anlar hacəti istə, Allahdan razını yaz elə, münacat elə. Gör Allah sənə nələr verəcək.